Vaksinasiya prosesində negatif hallara yol verilir. Qafqaz Info xəbər verir ki, bununla bağlı Asan Radioya bir neçə fakt daxil olub. Bildirilir ki, vətəndaş tibb işçisinə müəyyən ödəniş qarşılığında peyvənd sertifikatı ala bilir. Belə ki, güya vətəndaş prosesdə iştirak edir, lakin peyvənd bədənə vurulmur. Səhiyyə Nazirliyindən açıqlanıb ki, vətəndaşların şikayətləri və vaksinasiya prosesinin şəffaflığı daimi diqqətdə saxlanılır. Bir daha xəbərdarlıq edilir ki, hüquq pozuntusuna yol verən tibb işçiləri haqqında müvafiq tədbirlər görüləcək. Azərbaycanda rüşvət almaq kimi rüşvət vermək də cinayətdir. Buna görə də baş vermiş neqativ hallarda hər iki tərəf məsuliyyət daşıyır. Vətəndaşlardan xahiş olunur ki, belə hallarla rastlaşdıqda hüquq mühafizə orqanlarına təcili məlumat versinlər.